Mağazamızda satışda olan manqal üçün olan aksesuarları göstərəcəm. Bu aksesuarların içərisində deyərdim ki, ən maraqlısı bu universal bıçaqdır. Belə fərqli bir qulpu var. Bu bıçağın belə kəsən yeri var ki, rahat çörək, salat doğraya bilərsiniz. Bu hissəsi şişdən kababları çəkmək üçündür, çıxartmaq üçündür. Burada banka, butulka ağzı açan yeri var. Ən sonda isə şişdə olan qırıntıları təmizləmək üçün belə bir xüsusi yeri də var. Çox belə gözəl görünüşü var. Hədiyyə etmək üçün də çox gözəl məhsuldur, qiymət də münasibdir və üzərində belə bir kabro verilir ki, bu bıçağı ova, balığa gedəndə özünüzlə apara bilərsiniz. Belə kabro ilə bir yerdə satılır. Hə, kabrosunun içərisində keçəndə də belə görsənir. Belə səliqəli bir hədiyyəlik məhsuldur. İstər özünüz istifadə edə bilərsiniz, istərsə də sevdiklərinizə, yaxınlarınıza hədiyyə edə bilərsiniz. Daha sonra o bıçağın belə bir forması da var. Bu qabarit olaraq digər bıçaqdan daha genişdir. Qulpu belə laklıdır. Bu bıçağın kəsən yeri də daha böyükdür. Qalan funksiyalar amma digər bıçaqda olduğu kimidir. Və bu bıçağın üzərində hər hansı bir kabro verilmir. Bu sadəcə bu formada satılır. Belə, yəni kimə bu aksesuarlar lazımdırsa, aşağıda əlaqə nömrəmiz qeyd olunub. Video çox uzun olmasın deyə videonu burada kəsirəm. Videonun inşallah ikinci hissəsində növbəti mağazamızda satışda olan aksesuarları göstərəcəm. Hansı ki, xırda həcmli manqal aksesuarları da istər özünüz, istərsə də hədiyyəlik məhsullardır. Kimə maraqlıdırsa, aşağıda əlaqə nömrəmiz qeyd olunub. Bu cür xırda həcmli yükləri də Bakı ərazisinə və əksər rayonlara kargo vasitəsilə çox ucuz qiymətə çatdırılmada edə bilirik.